varlığını inkar edən kafir olurmu? Nə, nə? nə qədər? Zəmbəx, bir də nə qədər danışırıq. Hə. Cinlər, cinlərin varlığını inkar edənlər kafir qəbul olunur. Şəhət yoxdur ki, Allah subhanahu wa taala Qurani-Kərimdə xəbər verib ki, cinlərin varlığı haqqdır. İndi eşidirsən, bəzi insanlar çıxıb Bilmirsən, nədir, filosofdur, nədir? Cinlərin varlığını inkar edir. Yoxdur deyirlər. Halbuki Allah Subhanahu ve Taala onları da xalq edib, mükəlləf edib. Mə "Və mə xalaqtul cinna vəl ins illə liya'budun." Cinləri və insanları yaratdım ki, deməli var bu məxluq. Mənə ibadət etsinlər. Və Allah Subhanahu ve Taala cinləri insanlardan qabaq xalq edib, düzdür? Əvvəl cinlər xalq olub, sonra insanlar. Allah Subhanahu və Taala buyurur: "Və ləqəd xalqənal insana min salsal min hamain masnun." Biz insanları yaratdıq. Nə deyir? Palçıqdan, o gildən xalq etdi. "Vəl cənne xalqnahum min qabl min naris samum." Cinlər isə daha öncə yaradılmışdı. Daha öncə zmarottan yarattıq. Yəni cinlərin yaradılışı məxluqun insanların yaradılışından qabaq idi. Və cinlərin yaradılışı haqqdır varlığı. Və Əbul cin, cinlərin atası da bilirsiniz iblisdir. Və Allah Subhanahu va Taala İblisi Adəmdən əvvəl xalq edib. Adəm xalq onlanda İblis var idi. Və Allah Subhanahu va Taala nəqdə xəbər verib. Ümumiyyətlə nusus dəlalət edir ki İblisin surəti var. Onlar onların qulaqları var, qalbi var, gözləri var. Onların səsi var. Və onların surəti nusus dəlalət edir ki, ən pis surət onların surətidir. Allah Taala nə qədər yaradılmış, yaradılmışların arasında qəbih, pis surət varsa, ən pisi İblisin surətidir. Hətta Allah Subhanahu va Taala onların surətini Zaqqum ağacının surətinə bənzədir. Bilirsən, Zaqqum ağacı Cəhənnəmdə, Cəhənnəmdə bitir. Allah Subhanahu va Taala buyurur: "İnna ja'alnaha fitneten liz-zallimin." Biz onu, o ağacı zalımlar üçün bir fitnə etdik, sınaq. "Innaha şeceratun tahrucu fi aslil-cehim." O ağac Cəhənnəmin dibində bitir bitir. Cəhənnəmin dibində Zaqqum. Təl'uha kənnəhu ru'usush şeyatin. Onun meyvəsi, səmərəsi şeytanların başları kimidir. Təsəvvür edin, yəni cəhənnəm əhli ondan qarınlarını dolduracaqlar o ağacla, o ağacın səmərəsi ilə. Əl-muhim, yəni onların surəti ən pis surətdir. Həmçinin nusus dəlalət edir ki, onların iki boynuzu var. Həmçinin zurriyyəti var, nəsli var. Əvət ətəxizunuhu və zurriyyətuhu əuliya min duni və hum lehum və hum lekum adu yoxsa siz onların zurriyyətini məni qoyub onların zurriyyətini özünüzə dost mu tutursuz nəsli var onların da və həmcinin nusus dəlalət edir ki cinlər yiyirlər içirlər evlənirlər nikah bağlayırlar yox dəlalət edir. Peyğəmbər sallallahu alayhi və səlləm buyurur ki: "Əgər sizdən biriniz yeyəcəksə, sağ əli ilə yesin. Əgər içəcəksə, sağ əli ilə içsin." Sizdən biriniz yeyib içərkən sağ əlinlə yesin, içsin. "Fə inə şeytanə yəkulü bi şimalihi və lişrabu bi şimalihi." Çünki şeytan sol əllə yeyir, sol əllə içir. Yəni onlar da yeyib içirlər və onlar da bizim yaşadığımız yerdədilər, məkandadırlar. Lakin onların da möminləri və kafirləri var. Möminləri yaxşı, xeyirli yerlərdədilər. Kafirləri qəbirsanlıqda, hamamda bazarlarda dolaşırlar. Yəni onlar da məxluqdurlar. Həmçinin nusus dəlalət edir ki, Allah Taala insanlara verməyən gücü onlara verib, cinlərə verib. Yəni onlar yer üzündə sürətli şəkildə tez bir məkandan digər yerlərə gedə bilirlər. Yani bunlar hamsı varlık, haktı yani. Nusus delalet edir. Hemçinin nusus delalet edir ki her bir insanın cinlerden karini var. Daim onun yanındadır. Peygamber sallallahu aleyhi ve sellem buyurur. Mâ minkum min ehedin illâ ve bihi karinuhu minel cin. Sizden öyle bir kes yoktu ki ona müvekkel bir karin. Cinlerden bir karin müvekkel olmasın. Yanındadır daima sahibidir soruşullar ki ya Resulullah ve iyake senin de yanındadı dedi ki va iyaya mənə də illə enallaha aani aanani alayhi fa esleme yalnız deyir mənincidir Allah subhanahu ve taala mənə yardım edib o təslim olub fele ya'muruni illa bi kheyr mənə yalnız xeyir əmr edir xeyir əmr edir hər birimizin yanında var pis deyəmir edir bizə. Yəni vay alallahu ilacab. Bunlardan sonra bu qədər isbatdan sonra bəzi insanlar yenə də varlığına inanmırlar cinlərin. Quran sünnə qəti olaraq dəlalət edir. Qəti olaraq. Alimlər icma ediblər ki, cinlərin varlığını inkar edənlər hüccətdən sonra şərtlər ödənilib, hüccət qaldırılıb, bəyan edilib, maniyələ qalxır, insan yenə inkar etsə kafir olur. Niyə Qurandan ayələri inkar edir ona görə. Sunnədə səhih hədisləri inkar edir ona görə. Və bəziləri ümumiyyətlə bədənə cinin girməsini inkar edir. Elə bilər yoxdur. Şeyxülislam Rəhiməhullah əhlüsünnənin icmasını deyir. Əhlüsünnə imamları icma ediblər ki, bədənə cin daxil ola bilər, haqdır bu. Və müşahidə də olunur. Bununla belə yenə də insanlar çox təəssüflər olsun ki, inkar edirlər. Və el-muhim, yəni cinlərin varlığı haqqdır və onları inkar etmək küfrdür Allah qorusun